Ermənistanda siyasi vəziyyət gərgin olarak kalır. Kanal 13 Ermənistan kütləvi informasiya vasitələrinə istinadən xəbər verir ki, Nikol Paşinyanın Azərbaycanla sərhəd məsələsinə dair yeni müqavilə imzalayacağı ilə bağlı sözləri müxalifəti qəzəbləndirib. Buna etiraz edən müxalifət partiyaları bugün akşam saat 19:00-da Yerevanın Azadlıq Meydanında Paşinyan əleyhinə aksiya keçirəcək. Qeyd edək ki, Ermənistan hökumət başçısı Azərbaycanla sərhəd məsələsinə dair yeni müqavilə imzalayacağını açıqlayıb. Sənəddə Qazaxın 7 kəndinin, Naxçıvanın Kərçi kəndinin Azərbaycana qaytarılacağı məsələsi də var.